izleyiciler, hoş gördük. Yine Açılıq qəsəbəsindən siz anlayırıq. Və gördüyünüz ki, 3 sotlar baxda, 3 onda 2 sotlar istəyir. 145 kvadrat evdir, 4 otaqlı. Yəni 3 yataq, 1 zal, mətbəx, 2 dənə də sanitar qoşar evin daxilindədir. 1 dənəsi fasad, 1 dənə həyətdədir, 4-də yerləşir və 1 texnik otaq var. Deməli dostlar, gördüyünüz kimi evimiz 4 tər kürsüdür. 4 tər kürsüdür və bütün evin ön pəncərələri karelaj sistemidir. Evimizin giriş hissəsi qatlı karelaj sistemidir. Və bizim inşallah ki, daxildə təmir işlərimiz gedir. Tavan alispanları, yaşıl alispanı 12-likdir. Yekunlaşıb, malyar işləri gedir. Sanitar qoşaqlarımızda kafellər vurulur. Polun dikləri vurulub, inşallah laminat kerama qanit vurulacaq. Və həyətimizin inşallah işlərinə 2-3 gün ərzində start verəcək. İzləyən dostlar, xeyirmi olsun. Belə bir ev tikdirmək istəyir inşallah. Aşağıdakı nömrələrlə əlaqə saxlayın. Və biz sizin şəffaf formada xidmətinizdəyik. Allah bütün arzunu olanlara gözəl evlər nəsib etsin inşallah. Amin dostlar. Dua edin inşallah. İzləyin.